Gədəbəy rayonunda qış digər bölgələrə nisbətən daha soyuq keçir. Soyuq havaya baxmayaraq rayonun Qara Məmmədli və Böyük Qara Murad kəndinin məktəblərində istiliklə bağlı heç bir problem yaşanmır. Rayonun təhsil müəssisələri demək olar ki, qışa tam hazırdır. Gədəbəy rayonunda 83 məktəbdən 9-u dizel, 6-sı təbii qaz olmaqla mərkəzləşmiş istilik sistemi ilə təmin edilib. Digər 68 orta ümum təhsil məktəbinin sinif otaqları isə odun sobaları ilə isinir. Onu da qeyd edək ki, 7 saylı ərazi maliyyə hesablaşma mərkəzi Gədəbəy rayonu ilə yanaşı Şəmkir və Daşkəsən rayonlarını da əhatə edir. Mərkəzdən bildirilib ki, qış aylarında orta ümum təhsil məktəblərində istiliklə bağlı heç bir problem yaşanmayacaq. Xəyalə Qasımova, Kamran Əskiparalı, Rüfət Tağıyev, OTV.